Bu da ikinci günün videosu olsun. Bu qədər sizlərə kart göstərmişəm. Bayaq da ölkə kartları da çəkmişdik. Ardını göstərirəm. Hal-hazırda Çağlar 3 dənə. Üçü də Leicester City-dəndir, amma Çağlar söyüncü bir dəqiqə Fenerbahçenin şərəfini qoruyub saxlayır. Tweet Kutu. Bu kartlarda yazmışsınız Arda Güler'in var. Arda Güler. Mütləq dərəcədə mən bu kartlara baxaram və sizə bildirişlər deyərəm. Məndə Arda Güler varmı yoxsa yoxmu? Bir dənə bir şey düzəldim. Ekranda biraz nəsə problem var. Niyə düşmədi aşağı? Aha. M. Laurent 3 dənə. Çox sevimli bir Milan Skriniar, Fenerbahçe əfsanəsi, PSG əfsanəsi. Arda Güler demişdiniz, budur. Sané, Dembele, Barcelona'da çıxıb düzdür. Erling Haalandlar çoxdur məndə 4, 5, 6 dənə, 7 dənə, 8 dənə. Nə qədər istəyirsiniz itinizə tökün. Fərqli-fərqli şəkillərlə. Dostlarımla dəyişmişəm çoxun. Fatih, Fatih deyirlər Qarabağa gələcək. Mahir Emreli çox gəlsə yaxşı olar əslində. Edersondan Bastoni, necə olmasın. Kai Havertz, Minsonlar, Hugo Lloris, Koke, İbrahimoviclər 3 dənə. Alisson, Fabinho, Robertson, Asensio, Romelu Lukaku.